Həddən artıq qısqanır, deyir ki, insanlara güvənmirəm. Hara getdinsə, məndən icazə almalısan, öncədən deməlisən mənə. Çalışır ki, səni daha çox evdə saxlasın. Çünki onun fikrincə, çölə çıxmağın onun üçün bir təhlükə ola bilər. Adicə öz dostlarınla görüşmək istəyirsən, xoşu gəlmir və sənə deyir ki, çalış məcbur olmadıqca harasa getmə. Rəfiqələrinlə də oturub durmaq onun üçün bir təhlükədir. Çünki onlar da səni öyrədə bilərlər. Sonra da deyəcək ki, bu ağılları sən kimdən almışsan? Və yaxud sən yavaş-yavaş hiss eləyə bilərsən ki, qohum-əqrəba ilə də get-gəli kəsmisən. Çünki o xoşu gəlmirsən, əmin oğluyla, dayın oğlunla söhbət eləyəsən, onlarla salamlaşasan hətta. Hətta ümumiyyətlə qohumlarınla bir arada, bir qonaqlıqda olmağın onun üçün heç də ürək açıcı vəziyyət deyil. Bir də baxıb görə bilərsən ki, həbs həyatı yaşadır sənə. Hətta marketə getməyin belə onun üçün çox böyük bir faciəyə çevrilib. Telefonunu belə kontrol və nəzarəti altında saxlayıb, yavaş-yavaş sənə WhatsApp-ı, Instagram-ı, Facebook-u sildirə də bilər. Sən əvvəldə çox çalışa bilərsən ki, bu həmin şübhə edən həyat yoldaşını ya da sevgilini razı salasan, ya da belə deyək, onun qəlbində olan şübhələri aradan qaldırıb, elə eləyəsən ki, o sənə güvənsin. Amma sən nə qədər çabalasan da bir görə bilərsən ki, o sənə güvənmək yerinə səndən daha çox şübhələnməyə başlayır. Yəni sən onun hər dediyini elədikcə görəcəksən ki, daha artığını istəyir və sənə deyir ki, belə də olmalıdır. Sən mənim dediklərimi eləməlisən. Və ya hətta yersiz şübhələri ilə yavaş-yavaş elə eləyə bilər ki, sən özün-özünə nifrət eləyərsən. Öz düyündə düşünərsən ki, axı mən özümü necə aparıram ki, bu adam mənə güvənmir və ya görəsən mənim hansı davranışım səbəb olur ki, bu adam mənə qarşı bu qədər səviyyəsiz düşüncələr yürütsün. Amma söhbət bundan gedir ki, problem səndə deyil. Həmin şəxsiyyət pozuntusundan əziyyət çəkən paranoid fərqində olmayacaq heç vaxt ki, bu bir xəstəlikdir. Adətən özləri fərqinə varmırlar ki, məndə problem var və ya həqiqətən mənim şübhələrim yersizdir, mən bu adamı sıxıram və ya gedərək bu adam depressiyaya düşə bilər. O adam öz canı ilə əlləşdiyi üçün səni çox da görə bilməyəcək, çünki onun içində o qədər böyük qorxular var ki, o hər an özünü təhlükədə hiss eləyir. Hətta o iş yerinə gedəndə belə elə bilir ki, kimlərsə onun ayağının altını qazır, o hətta öz iş yoldaşlarından belə şübhə edir. Öz yaxınlarına, bəzən öz valideynlərinə belə qəribə hisslər bəsləyir ki, onlar belə əslində mənim xeyrimi istəmirlər, onlar mənim böyük düşmənimdirlər. Və ya o qədər yaxın və doğma insanlarından şübhə duya bilər ki, sizə çox qəribə gələ bilər. Bədbinlik bunun xüsusiyyətidir. Belə deyək, sizin adi bir zarafatınızı o qədər pis anlaya bilər ki, heç düşünməzsiniz ki, bu qədər pis yozula biləcəkdir bu söz. Və elə olduğu üçün də sizə qarşı da hər an qəribə fikirlər bəsləyir. Məsələn, sizdən çox yaxın bir zamanda ona xəyanət edəcəyinizi elə gözləyir ki, çox zamanlar psixoterapiya kifayət etmir paranoid xəstəsi üçün. O məcbur qalır ki, psixiatrik dərmanlar da içsin. Bu xəstəlik adətən irsi yolla keçir və siz bunun yaxınlarında, atasında, əmisində, qardaşında, nəsildə kimlərisə bu problemdə görə bilərsiniz.